Zaqatala rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları təhlükəsizlik kəmərindən istifadə etməyən sürücülərin müəyyən edilməsi məqsədi ilə rayon ərazisində reyd keçiriblər. Təhlükəsizlik tədbirləri zamanı kəmərdən istifadə etməyən sürücülər aşkarlanıb. Polis əməkdaşları onlarla profilaktiki söhbətlər aparıb, diqqətə çatdırılıb ki, qəza zamanı təhlükəsizlik kəmərindən istifadə edilməsi sürücü və sərnişinlərin həyat və sağlamlığının əhəmiyyətli dərəcədə qorunması üçündür. Bu səbəbdən hərəkətdə olan nəqliyyat vasitəsində olan rəxslərin tərkəssizlik kəmərindən istifadə etmələrinin vacibliyi vurğulanıb. Keçirilən tədbirlər zamanı bu kimi qayda pozuntusuna yol verən 20 sürücü barəsində inzibati tənbeh tədbiri görülüb.